o çəkən şəkillərdən də bir şey, ora da bax arada. Uhu! Mənzərəyə bax. Prosta yaxşı otuzdurma, deyim yani. Arxam bırak da, özü bırak. Arxam düşmüyüb, şey düşür. İndi mən yaxşı bunun içindən çıxıb düşsəm, nə olacaq? Heç bir şey yoxdur. Hə, heç nə yoxdur. Rahat rahat uçuruq da. Bunu taxıb da GoPro-nu ora. Əlimdən düşsə eləsə suya düşməz yəqin. Çox ağırdır. Ey alandan uhu. Çox əylənirik. Adam ayağı şey olur. Uydu o, burdan oradan odun düşsə. Ümid edirəm, heç nə olmaz. Olmaz məsələsə. Düşsün dibinə kimi ən azı gedərsən, elə düşən kimi də parçalanar. Necə sökərim, yıxılar hə. Niyə yıxılırsan? Kəmər tutur. Ay, üzə laf qalxdı, hə. Kəmər var arxanda. Həbə, mən yeməyə demirsən, rahat aldırım. Prosta, tasımı yaxşı yerə qoymayıb. Kötübə. Hə, düz arxama, uydu, dönməyə nə pisiymiş. Dönməyə pisiymiş, təbii. Selina, Selina. Adam! I love you! Adam alsam cavabı özü çıxır. Nermin! Dedim ayıbdır. Səsimizi eşitdi. Kim de eşitdi? Buradan bizə kim de eşitdi? Emre mədənə nə söyə bilərəm? Hə? Emil, üzvə nəhlər! Nə qədər bir yerdir? Ya da oradan çox... Adama vurmuşlar. Adama yoxda yəni. Dağlar qızı Reyhan, Reyhan, Reyhan. Düşürük, düşmürük. Heç bilmirəm mən heç. Sən ölkən düşürsün. Sən də düşərsən, belə tutmuşam çünki. GoPro-nu çevirə də bilərik, hə. Çevirək o mənzərəni çəkir. A, dayandırıb eləmədim. Desən, dayanıb eləmədim. Əbəs, donsa çəkdi. Ay, o, çəkir. Prosta istəyirəm biraz ətraf mənzərələr dönüşsən. Burada düşür də yəqin. Oy, bunu açdım. Oy, mənzərə həsə bağla. Heç olmasa suya düşsə sağ qalma ehtimalınız olsun. Onun hansı da elə-belə taxtlar. Ayağım keyindi belə şey durmaqdan. Düzgün atışdırma da axmıyor. Qoy götünün altında oturum da rahat. Və ayağıma keçirdi. Gülkün götünün altına qoymuşdur məsələn. Ayağı keçirməyəm. Daha başı bir salbana səkəm, köpək qalmaq. Niyə boş qalmaq? Bu bizim daşıqlarımızı yəqin şeydən bilir. Nə bilim valla. Allah qalxırıq biz. Oradan yəqin dedilər ki, bulağı bacardığı qədər qaldır. Daha demirlər ki, bizə heç də olmur. Selina, Selina, az qalıb onu açıqdım mən. Ney? Bağlamam. Özümün önümü açıldı səsi.